nə olursa olsun, nə baş verirsə versin. Hər bir kökdə insanlar birinci qanunlara əsaslanmalıdırlar. Bu çox önəmli məsələdir. Və ABŞ kimi ölkələrə, Kanada kimi ölkələrə, fərq etməz Avropa ölkələrinə olsun, Avstraliya olsun, Yeni Zelandiya olsun, hara olur olsun. Sən köç edirsənsə, mütləq şəkildə bütün işlərini qanun çərçivəsində görməlisən. Çünki sən əgər ora köç edib orada daimi məskunlaşmağı planlayırsansa və orada bir ömür yaşamağı, orada evladlarını yetişdirməyi düşünürsənsə, sən elə bir cığır açmalısan ki, geri baxışda, geri dönüşdə nəinki sənin özünə, heç mən bu egoizmi bir kənara qoyuram, sənin övladların üçün də o problem olmasın. Onların övladları üçün də o problem olmasın. Və sən demiş, ölkəyə olan ilk addımını sən qanunsuzluqla edirsənsə, ola bilər həmin anda o problem olmasın. Amma nə vaxtsa o problem çıxacaq. Eyni şeyi, eyni məsləhəti təbii ki, biz burada yaşayırıq. Azərbaycandan zənglər olurdu, dostlar zəng eləyirdi. Deyirdim, baxın, ola bilər mənim sözüm sizin üçün, belə deyək, mənim məsləhətim o eşitmək istədiyiniz deyil. Amma məsləhət istəyirsənsə etməyin. Çünki bunun çox ciddi fəsadları olacaq. Ay qardaş, onlarla yüzlərlə adam gəlir. Dedim, anlayıram, ona görə gəlirlər də ki, problem yoxdur, amma problem olmayacaq deyil axı. Deyil. Amma sən qanunlara və hörmətlə yanaşdıqca və bütün işlərini qanun çərçivəsində gördükcə heç nədən qorxmağa dəyməz. Və o anda bu ölkənin state of law, yəni həqiqətən hüquq ölkəsi olduğunun fərqinə varırsan, çünki sənin arxanda məhkəmələr dayanır. Amma problemlisənsə, bəlli bir hakimiyyətin, bəlli bir insanın dövründə ola bilsin, bunlar lenient deyirlər. Yəni bir növ yumşaq baxsınlar, çox üstünə getməsinlər. Amma baxın, indi görürsünüz nələr baş verir. Meksikada nələr olurdu Azərbaycanlılarla bağlı, türklərlə bağlı bura gəlirdilər. Biz eşidirdik, biz yaxın icmalar olduğumuza görə o yanımızda söhbət, insan tükləri biz olurdu ki, dəyərdimi buna görə?